bağırıb, həm də bir rəssam da. Səs rejissoru çalışırdım. Ay qız çoxdandır çəkmisən məndən nəzər. Övladlarınız dəftərin arxa səhifəsində mahnı sözləri yazıb əzbərləyirlər. Musiqidən belə demək olar ki, da bir 6-7-8 ay uzaqlaşdım. Gecələr yalnız qaldım, sən qoynun al məni. 2005-ci illər idi, Atrium qrupu yarananda. Sənət təcrübəm də onlardan çoxdur. Dək səni fikirləşib yatdım, əzizim. Aləm gözəl məsələsinə istəyirəm də toxunum, amma bilmirəm. Birinci mən oxumuşam, əcəb eləmişəm. Haydi gəl benimlə ol. Ölkənizdə böyük bir zəfər günü qeyd olunacaq. Ey vətən, salam, hər vaxtınız xeyr olsun. Xəzərə baxırsınız bu saatda. Efirdə bilirsiniz ki, söhbət musiqidən gedəcək. Müxtəlif dövrlərdə haqqında olan fikirlərim formalaşıb və hər ifası ilə bir başqa tərəfdən özüm üçün bugünkü qonağımızı kəşf eləmişəm və hər zaman dəyişilməz olaraq qalan bir leitmotiv var. Bu insanı təqdim edərkən mən mütləq keyfiyyət sözünü söyləmək istəyirəm. Mən mütləq öz üzərində işləyib müəyyən bir həddə çatmanın nümunəsi demək istəyirəm. O, yenicə addımlayırdı sənətdə, təxminən 2000-ci illərin əvvəlləri olardı. Yeni olmasına baxmayaraq, artıq dəstixətli ilə seçilirdi. Saç düzümü ilə seçilirdi, taxtığı eynəyi ilə seçilirdi və ondan sonra Azərbaycan ifaçılığında bir-birinə bənzəyən bir nəsil formalaşdı. Hər kəs də onun getdiyi yolu getməyə çalışırdı. Çünki həqiqətən bənzəməyə dəyərdi. Bugün də hər ifa etdiyi mahnının istər aranjmanı olsun, istər melodiyası olsun, istər ifa tərzi olsun, onu dərhal tanımaq olur. Onun ifasını bütün digər ifalardan ayırmaq olur. Bugün qonağımız əməkdar artist Abbas Bağırovdur. Gözümdən ey vəfasız yarım, get könlümdən ey safsız yarım. Çalışım bircə an unudum səni, çalışım bircə an unudum səni, çalışım unudum səni. Necə unudum səni, necə unudum səni, necə unudum səni, həsrətin üzür məni. Necə unudum səni, necə unudum səni, necə unudum səni, həsrətin üzür məni. Bir rüya kimi uçub getdi o çağlar, indi xatirədir o dəniz, o dalğalar. Xəyalım o günləri yenə baraqlar, könlüm o yerlərdə səni soraqlar, könlüm yenə səni soraqlar. Necə unudum səni, necə unudum səni, necə unudum səni, ey həsrətin üzür məni. Necə unudum səni, unudum səni, necə unudum səni.
həsrətin üzür məni. Abbas, hoş gelmişsiniz. Hoş gördük Leyla xanım. Nəhayət ki, gəlib çıxa bildik bu gözəl verilişə. Bəli. Əlbəttə ki, sizin aparıcısı olduğunuz söhbət musiqidən gedir. Verilişini mən izləyirəm. Təşəkkür edirəm. Və ən çox da maraqla izlədiyim anlar olub sizin duetləriniz. Yəni, tamaşaçıların bir çoxu ola bilsin ki, sizin bu istedadınızdan xəbəri olmasın. Mən tamaşaçılara onu demək istəyirəm ki, Leyla xanımın çox gözəl səsi var və çox gözəl musiqi zövqü var. Siz bax tərifləyirsiniz, mən amma utanıram. Yox, yox, doğrudan elədim. Mən olanı deyirəm. Bugünlərdə mənə elə gəlir, bizim bir duetimiz mütləq alınacaq. Ekspromt olacaq bu. İllərdir biz tanışıq. Tərəf müqabili səhnədə də olmuşuq və tədbirlər falan. Amma heç vaxt deməmişəm ki, sizin sənətinizi çox sevirəm. Çox sağ olun. Həqiqətən oxuduğunuz mahnıları, istər mənə yad olan tanış, Dözəcəyəm. Dözəcəyəmi çox sevirəm. Bir sözlə, həqiqətən, ona görə yox ki, bugün buradasınız, amma sizi və sizi müşahidə edən insanları xüsusilə hər birini ayrı-ayrılıqda salamlayıram. Əlbəttə ki, mən istəyirəm Respublikanın xalq artisti, görkəmli sənətkar, mənim elədir. Ustadım, mən elə adlandırıram. Ənvər Sadıqov və onun rəhbərliyi etdiyi Qaytağı ansambla adından bütün tamaşaçıları salamlayım. Deməli, Tarda Respublikanın əməkdar artisti, gözəl sənətkarımız Ələkbər Ələkbərovdur. Hoş gəlmişsiniz, Ələkbər. Zərb alətlərində Elvin Bəşirovdur. Piyanoda Taley Ağayev, əziz dostum. Nağarada və Bongi deyirlər də, o Latın Amerika perkusiyasında bəli, ifa edir Abbas Səfərov. Klarnetdə ifa edir dostum Orxan Musayevdir. Skripkada Şakir Davudovdur və o da zərb alətləridir. Orada da həmin qoşa nağara da var və Bəhramın əlavələri də var orada. Bəhram Mahmudovdur. Bugünkü səslənməmizin keyfiyyətli alınması üçün çalışanlar da var. Bəxtiyar Həsənovdur və Cavidan Bəkirov. Və əlbəttə ki, bizim asistentimiz bugünləri bizə köməkli edən İbrahim Əliyevdir. Repertuar da elə düşünmüşük ki, biraz həm fərqli olsun, həm mənim ifamda eşidilməyən bəzi mahnılar bugün səslənəcək ki, onu tamaşaçılar ilk dəfə bizim ifamıza dinləyəcəklər. Geyim tərzinizdən bəllidir ki, bugün çox maraqlı olacaq. Bu şləpanızı, bu tərzinizi kimə və nəyə borcluyum? Mən əlbəttə ki, bu geyimə görə illərdir mənim əziyyətimi çəkən və geyimlərimi seçən gözəl, zövqlü bir insan var. Ona mən təşəkkürümü bildirmək istəyirəm. Ona da Abbasdır, soyadı Bağırovdur. Bəli, illərdə əziyyət çəkir mənim üzərində geyimlərimi görə. Sağ olsun, yox, sağ olsun ki, sizi bu qədər zövqlü, nəfis hazırlayıb bizim üçün bugün gözümüzü oxşuyur, bizi izləyənlərin gözünü oxşuyur. Amma Abbas Bağırov həm də bir rəssam da, o yəqin ki, bu fantaziyalarını, o bacarığını istedadını. Əslində, mənə demişdilər ki, bəs gələndə öz əsərlərindən birini gətir. Siz elə özünüzü gətirdiniz. İnanırsınız, demək, 2007. Həm bəli, dünya albumumun, heç nə istəmirəm səndən dünya, İmruzə xanımla bərabər çalışdığımız albumun təqdimatı idi və eyni zamanda da çəkdiyim bir 7-8
yağlı boya ilə çəkdiyim şəkillərin təqdimatı idi belə. İnanırsınız, gələn dedi, bu mənimdir, bu mənimdir, bu mənimdir, götürdülər, apardılar. Mən dedim, aparsınlar da. İndi deyirəm, birini sonsuza qaytarın, xatirə olaraq qalsın. Yox, onda mən çox həvəsli idim. Yəni, çox həstə idim ümumiyyətlə. Bir ara musiqidən belə demək olar ki, da bir 6-7-8 ay uzaqlaşdım. Ancaq rəssamlıqla məşğul oldum. O, başqa bir sənətdir. O, çox çətin sənətdir. Yəni, mən deyərdim, hətta musiqidən çətin sənətdir. Mənim dostum Elmir bir dənə rəsm çəkmişdi. Deməli, 3 metrin, nəsə 4 metr ya 5 metrə belə böyük əsəri idi, özünü çəkmişdi. Köçüb yatırdım, durdum ki, görürüm kim nəsə danışır. Gördüm şəkillə söhbət eləyir. Bir gün, iki gün, üç gün, dördüncü gün gəldim, baxdım ki, şəkil bütün hamısını cırıb belə qırıb, sındırıb, dağıdıb. Deyir, mənə hər gün şəkil deyirdi ki, sən bacarmırsan məni bitirməyə də. Yəni, mən bitməmişəm. Bütün bu şəkili hamısını cırdı, tulladı. Vay, indi rahatlaşdım. Mən elə mən stresi mən öyrəşə bilmərəm. Yəni, elə stresdən mən yaşaya bilmərəm. Musiqi ilə də biraz fasiləli məşğul olmalı olduq bu dövrlər. Yəni, səhnə fəaliyyətimiz az oldu. Bəlkə heç həvəs də olmadı. Pandemiya yeni başladı. Biraz sonra artıq ölkəmizdə sonu qələbəyə aparan müəyyən hərbi əməliyyatlar başladı. Çox çətin bir dövr keçirdik əslində. Bu dövrdən necə çıxdınız? Məsəl üçün, Ənvər müəllim gözəl bir əsər yaratdı. Vur, komandir, vur. Yəni, o çox dillərə düşdü. Zəfər marşı yazıldı. Sonra başqa bir Azərbaycanın mənim, Vüqar Mirzəyevin bəstəsi, onu da oxudum. Yəni, sırf 5 dənə mahnı yazıldı o devirdə. Müharibə bitdi 8-i noyabr. Biz dekabrda Şuşaya getdik. İnanılmaz hissləri idi onlar. Mən ümumiyyətlə Abbas Bağırovun həm o Şuşa səfəri, həm bu yaxınlarda bir tədbirdə müşahidə etdiyim tamamilə fərqli bir Abbasdan danışacağım sizə, amma bu birazdan baş verəcək. İndi istəyərdik ki, o fərqli yanaşmalı mahnılardan birini oxuyasınız bizim üçün. Oxuyaq. Çoxdandır çəkmişsən məndən nəzər Həsrətindən yanıram, yoxdur bir xəbər Durubdur qəstimə cəllat kimi gözlərim Kaman bir tərəfdə bir səyay bir tərəf Durubdur qəstimə cəllat kimi gözlərim Kaman bir tərəfdə bir səyay bir tərəf Həsrətində yeməyi yar Sən ey sevimli dildar Məndən ayrı salıbdır Səni o zalim ədiyar Sənin eşqin edibdir Sənin eşqin edibdir Bu aşıq zarı gör necə dimar Sənin eşqin edibdir Sənin eşqin edibdir Bu aşıq zarı gör necə dimar Həsrətin yandıracaqdır pərvanələr Oyma ginən yaxına sən biganələr Ay qız sən açma zülfündəki şanələri Bağla ginən bir tərəfdən say bir tərəf Ay qız sən açma zülfündəki şanələri Bağla ginən bir tərəfdən say bir tərəf Həsrətində yemək yar Sən ey sevimli dildar Məndən ayrı salıbdır Səni o zalim əqyar Sənin eşqin edibdir Sənin eşqin edibdir Bu aşıq zarı gör necə bimar Sənin eşqin edibdir Sənin eşqin edibdir Bu aşıq zarı gör necə bimar Thank you.
aşık zarar gör necəbim ar. Sənin eşkin edibdir, sənin eşkin edibdir. Bu aşık zarar gör necəbim ar. Sənin eşkin edibdir, sənin eşkin edibdir. Bu aşık zarar gör necəbim ar. Sənin eşkin edibdir, sənin eşkin edibdir. Bu aşık zarar gör necəbim ar. Bu aşık zarar gör necəbim ar. Sənin eşkin edibdir və birdən-birə içərisində nəsə bir başqa bir yəni, hava gəldi. Biraz fərqli oldu. Amma onu da qeyd edim ki, mahnıda kanta dəyişilməyib. Bəli. Mahnının ana xətti yerindədir. Sadəcə olaraq biraz fərqli olsun deyə əvvəlində və mahnının sonuna yaxın bir improviza oldu. Müəyyən qədər mənə gəlir maraqlı alındı. Bunu əbəs yerə demədiniz. Yəni mahnıya yenilik gətirəndə, layihə gətirəndə mütləq şəkildə riayət olunmalı olan tezislər var da. Bəli. Kantoya dəymək olmaz. Bəli. Tək konstitusiyadır bu. Bu burdan həm də bir ustad dərsi idi. İfa dəyişməməlidir. Yəni mahnının sütunu, yəni necə qurulubsa, o elə də olmalıdır. Mən ümumiyyətlə Latin Amerika musiqisini çox sevirəm. Məsələn Zeynəbim təzəlicə biz Zeynəbin mahnısını hazırladıq. Köhnə bir mahnıdır. İspan səsləri belə də, İspan sayağı səslər. Orada mən nəsə belə hiss edirdim. Əvvəl müəllimlə məsləhətləşdik. Tali ilə bütün ansamblın bir yerdə ki, qərara gəldi ki, bu belə təqdim olunsun, belə yaxşıdır. Bəyəndilər mahnını. Rəy verənlər kim olur adətən? Ümumiyyətlə, tamaşaçı. Abbas Bağırovun tamaşaçısı kimdir? Bu vəziyyəti gətirib çıxardan tamaşaçı. Bizim yaradcılığımızı sevənlər musiqinin pis yönümə gedən, yönünə gedən hissəsini görməyiblər. Çünki bizdə o yoxdur. O işlərin ən öndə dayanan sənətkar mənim ustadım, mənim əzizim. Mənim doğumum Ənvər müəllim dayanır, Ənvər Sadıqov dayanır. Neçə ildir çünki dayanır o pozisiyadan Ənvər müəllim təxminən? Artıq 22-ci ilə keçir də. İkimiz də mənim üçün çox yeni olan bir layihədə. Mən rəhmətli İlhamə xanımı canlandırırdım. Nə qədər alındı bilmirəm. Amma siz də o Mirzə babayı... Mən sizi orada görəndə bilim ki, mən tanımadım. Mən soruşdum ki... İlhamə xanımı tanıya bilmədiniz. Yox, yox. Mən İlhamə xanımı gördüm. Amma dedim ki, kimdir? Deyəndə ki, Leyla xanımdır. Mən orada sizə artıq kəşf elədim ki, yəni də siz oxumuzu oxumaqdın da orada. Bəli, bəli. Sizin aktorluq, sizin yumor hissi Instagram səhifəsində paylaşdıqlarınız, hətta səhər tezdən əhval ruhiyyəmiz pis də olsa belə sizin o videoları görüncə hər şey yerinə oturur, bir yaxşı bir ahəng gəlir sizə. Yəni, dənə emojim var idi, cəcə abik. Aha, var. Həmişə o emoji ilə mən videolar çəkirdim. İndi o emojin siliblər tapa bilmirəm. Cəcə abik də pensiyada. Amma Abbas Bağırov özü hələ ki buradadır. Bəli, mən buradayam. Bəli. Bu günlərində çalışacağam o pozitiv enerjini öz ifamızla, musiqilərimizlə sizə ötürəm. Yaxşı, sizi bəs kim pozitivə kökləyə bilər? Kim əhvalınızı yaxşılaşdıra bilər? Pozitivə məni kökləyir səhər tezdən ən önəmli mənim üçün həyatda olan əlbəttə ki mənim evladlarım. Allah sağ olsun. Məni yuxudan onlar oyadır birinci. Böyüyü Murad da səhv eləmirəmsə, bəs balacası? Kiçiyi Rauldur. Muradın neçə yaşı var? Muradın 3. Raulun amma? 1. Ən çox hansı ilə daha çox bağlılıq hiss edirsiniz? Muradla çünki o böyükdür, yoxsa Raul çünki daha çox diqqətə ehtiyacı var, yoxsa bunu seçmək mümkün deyil? Onlara mən o fərqi göstərə bilmərəm, heç ümumiyyətlə həyatda da göstərə bilmərəm. Çünki onların ikisi də mənim üçün doğma, mənim canlarımdır. Onlarsız, yəni mən həyatı təsəvvür etmirəm. Mən istəyirəm, ikisi də hiss etsin ki, mənim atam həm mənim qardaşımı çox istəyir, həm mən çox istəyir. Sizcə, övlad atadan çəkinməlidir, pərdə saxlamalıdır, yoxsa dostluq eləyib, yenə də o pərdəni saxlayaraq dostluq eləyə bilər? Məncə dost olmalıdır. Dost olsa, onun gələcəkdə müəyyən təhlükələrdən uzaq olma ehtimalı çox böyükdür. Abbas, görsəz ki, övladlarınız dəftərin arxa səhifəsində mahnı sözləri yazıb əzbərləyirlər. Mən əslində elə başlamışam. Ona görə də soruşuram. Dərsdə həmişə arxa səhifədə belə mahnıların sözlərini yazıb əzbərləyirdim. İki müəlliməm var idi, hansı ki, onların dərslərindən mən sona qədər heç nə anlamadım və heç nə də bilmədim. Hansı fəllər idi onlar? Demək, fizikaydı.
bir de kimya dersi. Hansı ki orada partlayırdı, buradan üstü çıxırdı, belə mən arxada durub deyə. Və mənə 5 yazırdı. Mənə 5 yazırdı. Mənə o qədər çox istəyirdi. Çox istəyirdi. Həddindən artıq çox istəyirdilər. Gördülər ki, yəni, bu uşağın yəni, əvəzi oxumaqdır, musiqidir. Bunun, yəni, bununla nə qədər də öyrətsə, öyrənməyəcək. Əmək dərsini çox sevirdim. Oradan həm şaşkilər düzəldirdik belə. Və nəğmə dərsini. Yəni bunlardan mən heç belə qapıdan girməmiş artıq 5 alırdım. Bizdə ailədə də musiqi ilə məşğul olan var idi deyə daha tez-tez mən rastlaşırdım bu sənətdə. Musiqi. Amma yenə də sizin musiqiçi olmaq istəyinizi atanız mən bildiyimə görə heç qəbul etmirdi, istəmirdi. Amma dəstək verənlər də vardı və nə yaxşı da ki, ananız sizə daha bəli, çox dəstək verir. Ən çox dəstək anam verirdi, çünki hiss eləyirdi o nəsə. Mən heç inanmırdım, heç hiss eləmirdim. Uzun sözün qısası, gəldim, köçdüm Bakıya. Amma ondan öncə mən səs rejissoru çalışırdım Gəncədə və artıq musiqinin içindəydim. Bax, bu yerdə biz pauza edək. Bakıya gəlişinizdə saxlayaq. Bakı haqqında bir mahnı istəyək sizdən. Bakı haqqında mahnı mütləq bu günləri səsləndirəcəm. Gözəl bəstəkarımız, böyük ürəkli bəstəkar Aygün Səmədzadənin bəstələdiyi bir əsəri səsləndirəcəm. Sözləri Seyfəddin Dağlıya müşahidə edir. Ənvər Sadıqov rəhbərliyi ilə Qaytağı ansambl. Buyurun. İçəri şəhərim, bayır şəhərim Tozlu küləklərin, odlu xəzərim Doğmaca yurdumsan, elimsən Bakı Ayrılığın mənə önümdür Bakı Doğmaca yurdumsan, elimsən Bakı Ayrılığın mənə ölümdür Bakı Tarihleri yazan qədim şəhərim Tozlu küləklərin odlu xəzərim Doğmaca yurdumsan, elimsən Bakı Ayrılığın mənə ölümdür Bakı Doğmaca yurdumsan, elimsən Bakı Ayrılığın mənə ölümdür Bakı Sən bütün rəmzisən Azərbaycanın Sevgidən güc alan ana torpağın Dünyanı gəzsən də yerim bambaşqa Qoyunu da minir də avrmaz canın Nöyütün buruğun qırın qəmbərin Suallı nöşünün nidalı hərin Şirincə ləhcəli dilimsən Bakı Ayrılığın mənə ölümdür Bakı Doğmaca yurdumsan elimsən Bakı We'll be right back.
Gözün vurgun, kırın gemberin, sualın öşünün nidalı herin. Şirince lehçeli, dilim sen bakı, ayrılığın mene ölümdü bakı. Doğmaca yurdumsan, elim sen bakı, ayrılığın mene ölümdü bakı. Doğmaca yurdumsan, elim sen bakı. Bakı mahnısının sözlerinin çok kederli, çok aslında kederli değil de çok təsirli olduğunu demişdiniz ve ben onun şahidi oldum. Evet, çok baktım mənə, deyirlər, sağ ol yerli, halal olsun, var ol sənə. Deyirəm, görürsən, yəni, bilir hardan alınmışam. Sən ki Bakını, sən kimi yox, Bakılımız, Bakını belə yaşadır. Heç nə demirəm mən, yəni mən demirəm ki, yox, Bakılı deyiləm mən. Mən elə sevinirəm, həm məni Bakılı kimi tanıyırlar. Mən sevinirəm, məni Lənkəranlı kimi tanıyırlar. Mən sevinirəm, məni Naxçıvanlı kimi tanıyırlar, Tozlu kimi tanıyırlar. Yenə də orada Azərbaycandır, orada Azərbaycandır. Yəni, mən çox sevinirəm deyəndə ki, Bakılısan. Çünki musiqiyə, ciddi musiqiyə mən başladım Bakı, Bakıda. Bəs kim Bakıya gəlməyi tövsiyə etdi? Deməli, dostum var idi. Bakıya gəldi təhsil almağa, biz ondan öncə də, biz Gəncədə çalışırdı ondan bir yerdə. Deməli, elə oldu ki, o təhsilini davam etdirmək üçün, artıq ali təhsil almaq üçün gəldi Bakıya. Musiqiçi idi o da? Bəli. Və gəldi Bakıya, məni dəvət elədi. Dedi ki, bəs burada bir məclis var, biz orada çalışırdıq artıq bir yerdə. Dedi, məclis var, bəs gəl Bakıya. Uzun sözün qısası elə oldu ki, mən qalası oldum orada. Təklif aldım həmin o gəldiyim restoranda çalışmağa, oranın müdiriyyətindən. Oradan hər şey sıfırdan başladı mənim üçün. Çünki Gəncədə mən çalışırdım, yaxşı qazancım da var idi. Məsəl üçün, Bakıdan hansısa bir səs rejissoru və yaxud musiqiçi gələndə Gəncəyə aldığı, Gəncədə, Bakıdan Gəncəyə gələndə aldığı məbləğin mən 3 qatını qazanırdım Gəncədə. Amma Bakıya gələndə, məni Bakıda kim tanır, məni Bakıda heç kim tanımır. Bilmirəm heç harada qalacağım, harada yaşayacağım. Deyim ki, elə bir təhlükədən yan keçdim ki, yəni o təhlükə, yəni ölüm kimi bir təhlükə oldu. Mən Bakıya gələn zamanda, yəni ondan mən yan keçdim. Yəni gənc adam Bakıda tək yaşayır. Yəni çox çətin idi, həddindən artıq çətin idi. Bu çətinliklərdən sonra Allah Taala elə bir qapı açdı ki, o qapını açan mənim üçün Ənvər Sadıqov oldu. Yəni mənim üçün həyat tamam başqa cür belə çevrildi. Bu günləri gördüyünüz kimi mən 22-ci ildir ki, Qaytağı ansamblının solistiyəm və bununla da fəxr edirəm. Biz yalnız bunu sizin həm varlığınız üçün, həm can sağlığınız üçün dua edə bilərik. Həmişə sizi səhnədə görmək istəyirik, həqiqətən. Abbas, bir ifanı da eşidək, sonra qayıdaq, biraz da məsələni dərinləşdirib söhbət edək. Oxuyaq. Zincirlərə sığmayan o deli sevdalardan, kızgın çöllərdə rastlaşmayan bülü dünyalarda, kolay kolay taşınmayan da o dizgin duygularda, yalanlarda dolanlarda daha güçlü bir yürek. Haydi gel benimle ol, oturup yıldızlardan bakalım dünyadaki nesnemize. Oradaki sevgililer üzerip birer birer gün olup değişirler hepimize. Haydi gel benimle ol, oturup yıldızlardan bakalım dünyadaki nesnemize. Oradaki we'll be right back.
Aksu ümumiyyətlə yaradıcılığını çox sevirəm və onun bəzi mahnıları var ki, ifa edirəm. Bu mahnını mən ilk dəfə olaraq repertuarıma əlavə etdim. Abbas, biraz daha əvvələ qayıdaraq. Mən təqdimatda 2000-ci illər dedim, siz 98 dediniz. Amma yəni, belə deyək də, ortalama 98-2000-ci il, 2000-ci illərdə artıq sizin fəaliyyətiniz başladı və mən yadımdadır. Səhv eləmirəmsə, 2004-2005-ci illər idi Atrion qrupu yarananda. 2005-ci il, 2005-ci il, bəli, Aylolu mahnısı ilə. O, Atrion qrupunu yaradanda Ənvər müəllimlə məsləhətləşmişdim mi? O işdə Ənvər müəllimdə kömək oldu. Amma mən o layihəni uğurla başa çatdıra bildim. Mənim məqsədim o idi ki, o qrupu populyar etmək, o qrupdan nəticə çıxartmaq və nəticə də çıxardım. Ramal, Zaur, Vüsal musiqidən çox böyük məlumat aldılar. Çox böyük məlumat aldılar. Ənvər müəllimdən mən öyrəndiyim bunlara deyirdim və görürdüm ki, yaxşı alınırdı. O vaxtları Fuad Əlişovun və Ülviyə Könülün çəkdiyi klipləri hər adam özünə, hər müğənni özünə, yəni onu imkanı yox idi çəksin. Maddi olaraq maddi, onu çəkə bilməzdi. Mən o vaxtları yəni öz qazancımdan, onların qazandıqları puldan, yəni öz qazancımdan onlara məsəl üçün Aylolunu çəkdi Fuad Əlişov. Sonra Sevirəm mahnısı var idi, mənim bəstəmi idi. Onu da çəkdi Ülviyə Könül. Yəni, yaxşı büdcəli belə iki dənə klip alındı bizdən. Aylolu yaxşı yadımdadır, amma Sevirəm heç yadımda deyil. Sevirəm mahnısı da var idi. O boyda əziyyət, o boyda çalışmalar, keyfiyyətli aranjman, hətta onların geyimləri belə ən brend dükanlardan alınırdı. Mənim ən böyük səhvim onda oldu ki, mən kontrakt bağlamadım. Sonra solo başladılar, yəni mən etiraz eləmədim buna. Amma hətta dedim ki, dəstək də olaraq mövzu, problem deyil. Mən öz missiyamı yerinə yetirdim. Yox, dəstək olduzmu sonra olaraq solo kariyerə? Bəli, dəstək oldum, amma bilirsiniz nətər? Əgər bir insan öz düşündüyünü daim edəcəksə, mənim onu dəstəyimi verməyimə belə heç bir ehtiyac görmürəm. Qrup dövründə nə məsləhətlər verirdimsə, onlardan xeyir görürdülərsə, solodan da görə bilər. Birincisi, mənim onlardan yaşım da çoxdur. Sənət təcrübəm də onlardan çoxdur, həddindən artıq çoxdur. Uğurla başa çatdırdım. Ondan sonra nə oldu, onun mənə heç bir aidiyyəti yoxdur. Nə necə baş verdisə, kim necə getdisə. Münasibət var bugün? Münasibət əlbəttə ki, salam çox olur. Vüsalla məsəl üçün mən bugün də münasibətim var. Ramal da yəni öz işindədir, öz işini görür. Sadəcə olaraq münasibətdə müəyyən soyuqluq ola bilər, amma o demək deyil ki, mən düşmənim. Salam verəcək, salamını alacaq. Salam verəcəm, salamını istər alar, istər almaz. O, onun yəni, artıq mədəniyyətinə, tərbiyəsinə aiddir. Tam arxayın deyirəm ki, yeganə Atrio qrupu idi ki, üç səs hərə öz partiyasını başqa-başqa səslərlə oxuyan qrupu idi. Məsələn, Vagif müəllimin rəhbərliyi ilə olunan qruplarda da biz o tendensiyanı, məsələn, Şeronun özündə görürdük. W Trio, Şeronun, Vagif Kərazadənin onlarla bərabər çalışan vaxtında, bəli, o var idi. İndi sadəcə olaraq 3 nəfər dayanır, 3 nəfərdən bir nəfərin səsi çıxır. İndi bütün bu dediklərinizdən sonra mən istəyirdim sizlə bir duet oxuyaq, amma bilmirəm, oxuyaq mı, yoxsa cəhd eləməyim. Deyirsiniz, artıq vaxtdır. Siz bilirsiniz də, yəni mənə çox əziz insansınız. Qarşılıqlı. Ona görə də gəlin elə mahnımızda olsun əzizim. Eyüb Yaqubun repertuarından Vüqar Mirzəyevin bəstəsi olan əzizim mahnısını ifadə edir. Saçlarının rəngi payızdır, gözlərinin rəngi dəniz, almaya bənzər yanağın var. Ay üzün aydan da təmiz. Önce dudaklarda gülüşler, yine gözlerimi görürsün. Beni menne alınıp üşler, yine etrafıma bürünsün. Önce dudaklarda gülüşler, yine gözlerimi görünsün. Beni menden alan öpüşle, yine etrafıma bürünsün. Gülleri saydım sana çattım azizim. Derdi gemi başımda attım azizim. Yuhuna gelme için
üzünü görmək üçün tək səni fikirləşib yatdım əzizim. Günləri saydım sənə çatdım əzizim. Dərdi gəni başımdan attım əzizim. Yuxuna gəlmək üçün üzünü görmək üçün tək səni fikirləşib yatdım əzizim. Hey, yuxuna gəlmək üçün yüzünü görmək üçün tək səni fikirləşib yatdım əzizim. Yuxuna gəlmək üçün, üzünü görmək üçün tək səni fikirləşib yatdım əzizim.
həm gözəl məsələsinə istəyirəm də toxunum, amma bilmirəm. Artıq yəni belə xoşa gəlməz bir abuhaviyə düşürəm. Ona görə istəmirəm o haqda danışam. Birinci mən oxumuşam, əcəb eləmişəm. İkinci də kim oxuyub, əcəb eləyib. Üçüncü də kim oxuyub, yaxşı eləyib. Əsas odur, birinci mən oxumuşam. Və salam, bəs eləyir. Bu gün siz də Mirzə Babayevin mahnıları, Eyüb Yaqubun mahnısını mahnı yaranıb oxumaq üçün. Amma gələk kimsə danmasın da. Yəni burada nə var ki, mən oxuyanda mahnının nə olur? Kimsə zəri qaşı nə düşür, nə əyilir. Hər ənin özünə məxsus səhnə mədəniyyəti var, nə bilim, ya mədəniyyəti yoxdur, ya nə bilim, necəsə, nə bilim, yəni bilmirəm necə izah edeyim sizə. Hər kəs özünə olaraq, uyğun, bəli. Sadəcə olaraq, yenə deyirəm, əgər bir mahnı mənə həvalə olunursa onu ifa edim, bizdə alınacaqsa bu alınacaq, yox alınmayacaqsa mən onu oxumuram. Balavina Serca mahnısının içərisində bir yarı var həcinin. Mahnısını oxuyan Abbas bağırıbsınız siz. Məncə sizin üçün sərhəd olmamalıdır. Xəyyəm Nisanovun toyunda Leonid Aguçin dedi ki, bəs belə bir şey eşitmişəm burada. O özü sizi çağırdı, mən yadımda. Bəli. Deyir, bəs belə bir şey eşitmişəm. Bəli, bəli. İstəyirəm onu burada canlı biz ifa edək. Doğrudur. Mən o fraqmenti çox yaxşı xatırlayıram və Palavina Sercanın içində o fraqment, o ümumiyyətlə melodiya necə o qədər orqanik otura bilərdi. Mən hiç təsəvvür eləməzdim, amma sizdən eşidincə və Aguçinin onu istəməsini eşidincə çox qəşəng alınmışdı. Hətta Ablaka mahnısı var. Bəli. O Ablaka mahnısının bir hissəsində Eşqi Məhəbbəti oxudum. Sonra çizgi filmdən olan Ablaka. Hə, bəli, bəli, köhnə. Sonunda bir dənə hissəsi var idi. Onu oxudum. Yəni belə də indi hərdən olanda bu vanda bu vahid. Mənə yaxşı da ki olur. Eksperimentləri də məsləhətdir. Eksperimentləri də savadlı eləyirsiniz və bunu da Ənvər müəllimin bilirəm ki bilavasitə. Yox, yəni belə müşahid olmayandan sonra onu hansı tərzdə istəyirsiniz eləyin alınmayacaq. Yəni gələk o müşahid yüksək səviyyədə olsun. O da bizdə maşallah. Şükürlər olsun. Bəli. Deyirdilər ki pandemiyadan sonra İnsanlar hər şeyə fərqli baxacaqlar. İnsanlar özünü artıq tanıyacaq, müəyyən bir daxili təmizlənmə gedəcək, hər şeyin dəyəri dəyişəcək, insanlar maddiyyata yox, mənəviyyata daha çox aludə olacaqlar. Yəni, bax, bu kimi dəyişiklikləri özünüzdə hiss elədiniz ümumiyyətlə? Mən o mövzu haqqında danışmaq istəmirəm. Bəzi savadsız müəyyən səhifələr, xəbər səhifələri, işlədənlər mənim fikrimi başqa başlıqla yazıb təqdim etməmələri üçün mən o fikri söyləməyəcəm. Əslində, müəyyən fikirlər bəli yarandı məndə. O pis tərəfə yarandı və yaxud yaxşı tərəfə yarandı, mən onu verilişdən sonra sizdən bölüşərəm. Barışdığınız həmkarlarınızla o barışıq aktı, deyək ki, barışıq jesti də məhz pandemiyadan sonra oldu. O da gəldiyiniz qənaətin nəticəsi idi, yoxsa sadəcə belə alındı? Kimlə məsəl üçün? Məsələn, Zamiqlə. Yo, Zamiqlə mən belə deyim, barışdım, küstüm, zat belə bir şey yox idi. Sadəcə olaraq müəyyən münasibətlərdə biraz sərinlik var. Hə, var idi. Yenə normal hər şey. Yaxşı, bəs aparıcı olmaq niyyəti hardan gəldi sizdə, hardan yarandı? Özdə televiziya kanallarında yox, məhz rəqəmsal platformada. Pandemiyadan öncə yaranıb bu fikir. Sadəcə olaraq mən çox bu haqda efirdə danışdım. Müəyyən problemlər oldu, yəni bu pandemiya gəldi. Fikir, bizim işimiz sonra başqa yönəmə getdi, yəni nə? Milli bəli. Ruh əhvalda, o patriotik musiqilər falan. Amma indi artıq başqa bir problem yoxdur o işi başlamağa. İnşallah yaxın bir zamanda mən orada sizi də görmək istəyəcəm. Dəvət eləyəcəksiniz. Mütləq, mütləq. Yəni, mənim üçün o verilişdə sizin kimi qonaq, qonağın olması çox maraqlı olacaq. Oxumalıyam orada. Oxuyacaq da, danışacaq. Orada siz çox danışarsınız, mən sizə qulaq asaram. Ünvanlamaq istədiyim suallarım çoxdur. Sadəcə, o bayaq verdiyim suallar ki, cavab vermədiniz pandemiya ilə bağlı, bu artıq məndə başqa suallar yaratdı. Amma ifa hər şeyi örtbastır eləyə bilər. Getdi yanda. Faytonçu asta gedər, qulağı səstə gedər, faytonda gedən qızın sədası da
faytoncu, sənə yollar açıldı. Yəqin bilirsiniz ki, ta qədim dövrlərdən indiyə qədər çayı bir dərman kimi istifadə edirlər. Soyuqlayanda və özümüzü gərgin hiss eləyəndə mütləq çay dəmləyib içməyə üstünlük veririk və bu zaman gərək seçimimiz berqa olsun. Bergamot ətirli Earl Grey berqa çayı. Sizin bax bu soyuq havalarda gərək süfrənizdən heç əskik olmasın. O, həm sizin bütün narahatçılığınızı aradan qaldıracaq, həm də gün ərzində sizi stres və gərginlikdən azad eləyəcək. Bergamot ətirli Earl Grey sizi bütün hallarda ən pozitiv notda saxlayacaq. Nuş olsun! Yaşıl və qara çay əslində eyni çay kollarından əmələ gəlir. Sadəcə çay fabriklərində olar müxtəlif hazırlanma nəticəsində bizim bildiyimiz və gördüyümüz yaşıl və qara çay növləri əmələ gəlir. Berqa çay çeşidlərində siz onların hər ikisinə rast gələ bilərsiniz. Bugünsə mənim seçimim Berqa Fil yaşıl çayı olacaq. Alma, heyva və çiyələk ətirli Berqa Fil çayının o qədər gözəl bir tamı var ki, siz o tamdan zövq almaq üçün hətta zamanı belə dondurmaq istəyəcəksiniz. Çünki Berqa Fil çayının ləzzətindən doymaq mümkün deyil. Nuş olsun. Siz ifa eləyə bu mahnını, mən Səməd Səmədovu xatırladım qeyri-ixtiyari, çünki onun da bu mahnıya bir müraciəti var idi və çox da orqanik alınmışdı. Bəlkə Səməd Səmədovun həm də artıq o dövrdə də yəni yaş, hər yaşın öz gözəlliyi var deyib oxuması bir məqsədə uyğun idi. Bugün çox təəssüf ki, sıralarımızda yoxdur. Yeri gəlmişkən, sizinlə münasibəti necə idi onun? Yaxşı, əla. Yəni, mən hər dəfə onun müsahibələrində izləyirdim. Ondan sual verəndə ki, Səməd mənə, bəs bu günləri gənclərdən ən çox dinlədiyiniz və dəstək olduğunuz kimlər var? O elə birincilərdən mənim adımı həmişə çəkirdi. Bu məni çox sevindirirdi. Səməd müəllim, Allah rəhmət eləsin. Ondan bir gündə biz fəxrad almışdıq. Səməd Səmədovun mən nəyini bəyənirdim? Hələ mən çox gənc ikən, mən sizdən 95-96-cı illərdə Gəncəyə toya gəlirdi. O insanın meydan girliyi, insanlarla ünsiyyətdə olmağı, Səməd Səmədov deyəndə, yəni o toyda onu artıq təsəvvür eləyirdin, onun üslubunu. Başqa sənətkarlar var ki, yaradcılığımda onların o ifası bugün də yaşayır. Bugün də mən dinləyirəm onları yorulmadan. Onlardan biri də Elçin Cəlilovdur. Elçin Cəlilov, mən istəyirdim Allah sizə rəhmət eləsin. Onunla bağlı, bəli, sual yəni, mən üçün o insan qulaq astığım müğənnilərin içində ideal və kumirimdir. Gəncəyə toya gəlirdi o vaxtları. Elə ifalar göstərirdi. Yəni, elə onun improvizaları olurdu. Nə bilim, estradan içində müğam. Yəni, birdən türk mahnısına keçirdi, sonra rus mahnısına. Bu günləri mənim, məsəl üçün, oxuma o
tərzimdə, yəni onun hardasa rolu var onun sənətinin. Onun səs imkanları da oxşar cəhətləriniz də var. Xanəndə vokal həm diapazon baxımından, həm səs melizmatikası baxımından çox belə deyim də bir çox janrlarda ifa edə bilirdi və bunu çox məharətlə bacarırdı. Bəli. Onun repertuarında sevdiyiniz amma ifa etmədiyiniz mahnı varmı? Çox istəmişəm onun məsəl üçün bir mahnısı var. Ayrılıq beləm olur. Dünyada dəfələrlə onu istəmişəm oxuyum, alınmayıb məndə. O dəfələrlə bəlkə olub... də heç lazım deyil o mahnını ifa etmək. Yox, istəmişəm məsəl üçün ifa edim də, amma alınmayıb məndə. Yox. O mahnının qəribə energetikası var. Bəlkə də bilmirəm bu şəkildə yanaşa bilirsinizmi musiqiyə. Amma mən yalnız Elçin Cəlilovun ifasında o mahnını eşitmişəm və mən elə gəlir ki, heç kim oxumasın. Çox həyəcanlanıram. Yəni hiss edirəm ki, bunu oxusam məndə alınmayacaq. Bəlkə alınlar, qırağdan qulağa dünyaya pis deyil. Amma mən özüm mahnını bilmirəm, amma ayrılıq beləmi olur mahnısı elə bil, mən elə gəlir ki, bir ateşə sal məni, yar qoynuna al məni. Gecələr yalnız qaldım, sən qoynuna al məni. Baxışlar, ay baxışlar, qəlbə vuran baxışlar. Allah səni bağışlar, sən qoynuna al məni. Çox üzdü xəyb, bu hissəsini elə bir maraqlı xanəndə kimi belə bilirdim, bu dəqiqə muğam oxuyacaq orada. Amma gəlirdin, məsəl üçün, kuplet yerinə, mahnın birinci hissəsi başqa səsini oxuyurdu. O vaxtları biz... Restoranların birində bir yerdə çalışırdıq. Mini disklər vardı. Hardan ki mahnılarını o səsləndirirdi. Onu mənə əmanət eləmişdi ki, deyirəm Abbas, bəs bunu saxla. Sən bilirəm itirməsən bunu. Məndə itibat olar da. Mən gələndə hər dəfə bura işə. Sən verərsən mənə mən istifadə edirəm, təzədən səndə qalar. Elə oldu ki, o dünyasını dəyişdi, onlar məndə qalmışdı. Sonra mən bu yaxınlarda Mikpro şirkəti var. Xahiş etdim ki, bəs Elçin Cəlilovun 30-a yaxın mahnılarından ibarət bir albom eləyək. Əslində bu çox gözəl bir əməldir. Həm də sizin bir özünüzə ustad saydığınız bir insana, mənəvi ustad saydığınız bir insana sədaqət jestinizdir. Bu, həqiqətən çox qiymətli bir jestdir. Sonra mən Nisa xanımı yadımdan çıxarda bilmərəm. Mən Nisa xanımla da bir müddət çalışdım. Onunla Bakıya... bir oxumusunuz, onun mahnısını oxumusunuz. Onun mahnısını oxumusunuz, qəfil gedişində Allah rəhmət eləsin Nailə Mir Məmmədinin gözəl əsəridir. Sonra Elmira Rəhimova, mənim çox sevdiyim gözəl sənətkar. Təsəvvür edin, bir mahnını oxuyub, mən onu 10 dəfə, 15 dəfə dinləyirəm, yorulmuram. Və Abbas Bağırıb indi oxuyacağı mahnını bütün sevdiyi insanlara, bütün onu sevənlərə, bəlkə də kimlərin saatini bugün çəkmədi, amma mənə gəlir ki, hər kəs öz payını sözün yaxşı mənasında, Abbasın ifasında mütləq alacaq. Buyurun. Sağ ol. Sisli gözləri dalmış uzaqlara Dargın gibisin insanlara Yabancısın sanki geçtiğin sokaklara Tozlu çapraşı yollara Geçerken yanımdan o an tanımadın beni Hatırlamadın belki ey ismimi Ben de değiştim sevgilim en az senin kadar İnan ki her yaşın bir güzelliği var Yüzündeki sevgilerinle, saçındaki beyazlarla Benim için eskisinden daha güzelsin Murat varsan gitsin yıllar, gitsin artık bu korkular Her yaşım ayrı bir güzelliği var Duygularla beslenen Belki yaşadık biz çok erken Bir dönem gelir Ömür boyu özlenen Her anı canım seninle geçen İnanmaz gözlere bakma Bakma üzüme Artık mutlusun belli Benden gizleme Hatırlayıp da üzülme Unut gülümsen Seviyorum seni her halinle hey, hey, hey.
eski beyazlarla benim için eskisinden daha güzelsin. Bırakmazsın gitsin yıllar, gitsin artık bu korkular. Her yaşın ayrı bir güzelliği. Mən özüm üçün bu yaxında bir tədbirdə tamamilə başqa bir yöndən, tamamilə başqa bir tərəfdən kəşf elədim. Qarşımda bir oğul Abbas, bir vətəndaş Abbas kövrək və o kövrəkliyinə əyilən, sözün yaxşı mənasında o kövrəkliyinə qatlaşan bir Abbas dayanmışdı. Xudayarın siz bilmədən, gözləmədən sizə gəlib çatan səs yazısı və sonra əziz qardaşımızın şəhid olması, bütün bunlar hamısı bir taleydi Abbas. Bugün o mahnı necə səslənir, sizin o mahnıya necə ürək qoyduğunuz hər kəsə bəlli. Amma mənim oğlum qəhrəmandı layihəsində siz bu mahnını nə qədər çətin də olsa, Xudayarın və digər şəhidlərimizin, anaların gözü qarşısında ifa eləyirdiniz. Mən çevrildim, sizi ifa eləyəndə sizə baxdım və Radə xanımın, Xudayar Yusifzadənin anasının qarşısında diz çökərək, onun əllərindən yapışaraq, gözlərində yaş ola-ola oxuyan Abbas bağırıb, o anda tamamilə başqa bir Abbas idi. Bu elə bir həssas mövzudur ki, bu haqda danışmaq artıq insan çox çətin bir an yaşayır. O çətin anı biz hamımız bərabər yaşadıq və gördük. Yenə bizim Azərbaycan əskərləri nəyə qadirdi. Biz Şuşada olanda Cıdır düzündə bizə danışanda ki, burdan o həmin Şuşanın alınması günündə iştirak edən müəyyən orada əskərlər var idi. Hansı ki danışırdılar, buranı necə qalxırdılar, necə ümumiyyətlə, yəni bu hamısı hadisə baş verirdi. Bilirsiniz, orada dayanma adamın ələ əyağı belə əsirdi, söz demək olmurdu, nəsə bir fikir bildirmək olmurdu. Onu gözün qabağına gətirsən və görürsən ki, ay Allah, bu necə mümkündür? Sonra fikirləşirsən ki, əlbəttə ki, mümkündür. Belə oğullar mümkün edir. İstəyirəm ki, o torpaqlarda həmişə gül açsın. Elə o xarı bülbül hər yerdə çiçəklənsin. Allah bir daha şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Hal-hazırda xidmətini aparan əskərlərimizə can sağlığı versin. Allah Ali Baş Komandanımıza can sağlığı versin, var olsun. Və sonuncu ifamızı da Ey Vətən mahnısı ilə bitirmək istəyirik. Çox gözəl. Bugün Abbas Bağırov Ey Vətən deyərək bütün doğma Azərbaycanımıza, bütöv yenilməz, müzəffər Azərbaycanımıza səslənəcək. Sabah ölkəmizdə böyük bir zəfər günü qeyd olunacaq. Bu, tarixin müasiri olduğumuz üçün əslində çox xoşbəxtik. Həm qürurluyuq, həm kədərliyik və özümüzdən sonra gələn nəsillərə Abbas, həm də nəğmələrimizlə bu zəfərin əks-sədasını çatdırmalıyıq. Abbas, siz buradan əli boş getməyənsiz. Bizim sponsorumuz Berqadan sizə bir qəşəng, ləzzətli çay hədiyyəsi var. Qəqin ki, qaytağı ilə bərabər dəmləyib içəcəksiniz. Çox sağ olun. Onlarsız mümkün deyil. Sağ olun, təşəkkür edirəm. Buyurun, zövqanın nuş olsun bir daha, sizə. Ənvər Sadıqovun rəhbərlik etdiyi qaytağı ansamblının adından təşəkkür edirəm. Dəvətiniz üçün çox sağ olun. Siz sağ olun. Var olun, yaşasın Azərbaycan.
Abbas Bağırovun ifasıyla, ey vətən ifasıyla bugünkü verilişimizi bitirəcəyik vətənimizə, Azərbaycanımıza hər zaman gözəl günlər arzusuyla. Sağ olun, özünüzdən müğayət olun. Nəğmə dolu bir ürəyəm torpağına baş əyərəm ey vətən. Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir ey vətən. Sənin gülən məhəbbətin tükənməzdir sədaqətin ey vətən. Yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan, ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan, yaşa, yaşa Azərbaycan!